Burada Lənkəran ərazisi daha da gözəl görsənir, yəni dağın tam hündürlüyündən. Bax, oradan bayrağımız görsənir, düz şəhərin mərkəzidir. Lap o biri tərəfdə isə bilmirəm, yaxşı aydın görünür ya yox. Xəzər dənizidir, dediyim kimi Lənkəran Talış dağlarının ətəyində, Xəzər dənizinin isə sahilində yerləşir. Buyurun, sizləri də dəvət edərdim. Rahata gələnlər də çoxdur. Sözsüz ki, sərin bir ağacın kölgəsində oturub rahatça istirahət etmək olar, dincəlmək olar havasının təmizliyinə görə. Əlbəttə ki, həmişə qeyd edirəm bütün videolarımda, Azərbaycan torpağımın hər bir yurdu gözəldir, havası təmizdir. Sizləri də dəvət edərdim, sizlər də paylaşın ki, baxın, əgər xoşunuza gəlibsə, like etməyi unutmayın. Sizlər də bölüşün, paylaşın ki, bütün bəlkə görməyənlər də görsün, yəni elə deyək. Zəngin palıd ağacları vardır. Dediyimiz kimi, palıd ağacının qozalarından tibbdə istifadə olunur. Yəni, onun qozalarından çay dəmləyirlər, böyrək xəstəlikləri üçün xeyirlidir. Lakin yay olduğuna görə yerdə bunu tapa bilmədik. Deyirlər ki, payızda bunları yığırlar. Yəni, xüsusilə bununla məşğul olanlar var, yığır. Sonra isə harayısı satır və yaxud da ki, verirlər. Amma nə qədər də gəlsəm, tapa bilmədim. Ki, göstərmək istəyirdim sözünüzü. Gəlsin, yeni qayım da. Olar. Bax, beləcə böyürtkən artıq yetişib, ilk bəhəridir. Yəni ki, belə ilk bəhərdir. Bildiyimiz kimi, böyürtkən ilk bəhəri qızdırmaya və soyuq dəyməyə daha da xeyirlidir. Həm mürəbbəsi, həm də özü zəngin vitaminlərə malikdir. Qış üçün bişirib hazırlayırlar. İnşallah mən də bişirib paylaşacağam Allahın köməliyinə. Bax, belə. Ay, tikanları əlimə batdı. Ancaq bilmirəm ki, bunu dərmək özü də əzabdır. Çox şirin əzabdır. Salahın belə bir misalı var. Axtaran tapar. Bax, bu haqda danışırdım sizə. Düzdür, ay qaşda qalıb çürüsə də. Bax, bunu deyirdim, palıd ağacının qozası çox xeyirlidir, bunu göstərmək istəyirdim. Bax, belə. Dediyim kimi, payızda yığılır. Bax, belə. Nümunə üçün bunu tapdım. Bax, beləcə dağ boyu yuxarı qalxdıqda külək məhəti adama tam başqaca havası ləzzət verir. Gördüyümüz kimi böyürtkən satılır. Bizlər də buna gilə mərzə deyirlər. Amma adını dəqiq bilmirəm. Bunun adı nədir? Bu gilə mərzə. Gilə mərzə və kəkli yoxdur. Bu da təbii baldır. Çaya dəmləmək üçün. Yaxşı böyürtkən də var. Bal, dediyim kimi böyürtkən yuxarıda açıda dərib yedik. Darlı idi. Neçədir bağlamasın? Bilmə. Gəl, qaçır, məhkən tut mənim balam. Qorxma. Qorxma, o dağdakı gəlməyəcək, qaqaç baxdır.